Görməz gəldi, kölgədir səsin. Sözüm səhərdir, yanar nəfəsin. Ekran titrəyir, adım qorxudur. Kanalım kabusun başlanğıcıdır. Hər şey salam deməli, bu gün biraz elmas xərclənə eləyəcəyik. Bir beləcə elmasımız var. Buna görə hara xərcləyəcəyik, nə xərcləyəcəyik, bas aşmaq istəyirəm. Gördüyünüz kimi çox super yeni gəlib. Deməli, həmişə kimi nə qarışıq 100-cü levelə qədər gedişik. 100-cü levelə qədər gedişik. Görək nələr var da maraqlı şeylər. İfadəmiz çox superdir, ifadəmiz çox qəşəngdir. Həqiqətən mənim özümdə xoşuma gəldi bu ifadə. Görək. Və yox, həqiqətən belə qəşəng ifadədir. Geyim çox pis deyil, çox qəşəngdir, çox geyimdir. Yəni hər bir gələn şey çox superdir. Yəni həqiqətən də mən də baxdım, dedim almağa dəyər bunu. Nəyə görə mən də almayım? Deməli bir budan belə 640-dan aça bilərik deməli. Bir 640-dan. Amma mən istəyirəm biraz maraqlı olsun. Biraz maraqlı olsun. Şans avtomatına belə yeni bir şey gəlibdir. Deməli, yəqin ki 4 dəfə buranı basarıq, 4 dəfə buranı. İşte bura alınmasa keçərik oradan öşə 50-50 almağa, belə almağa. Əlbəttə ki tək atışa çıxacaqdır. Yəni məsəl çəkdim də, məsəl üçün dedim. Böyle tək atışa çıxmadı. Yenə bir dəfə də 4 dəfə dedim bəxtimizi yoxlayacağıq. 2, 10 parçacıq, 3, 4 dəfə. Bəxtimizi 4 dəfə sınadıq. Bu da deməli bəxtimizi 4 dəfə sınadıq. 4 dəfə sınadıqdan sonra ora keçişik biz. Orada eləyişik. Bilmirəm, yenə basmağa dəyər, dəyməz. Yəni 4 dəfə bastıq. Məncə dəyməz. Məncə dəyər. 4 dəfə. Gəlin ondan sonra çarxın başını bıraxa, gəlin buradan belə açaq. Yəni eyni şeydir 640-a aldıq məsələn, 640 aldıq mı? Biz sırası o qaldı gələn səfərə də, orada qaldı gələn səfərə, onsuz da işlətmirik, eləmirik. 51-ə qədər getdiyimi bir partiyada 499-u aldıqmı? Aç deyir. Hə, aç, başa düşdüm. Deməli 100-cü levelə qədər getdik. Vsyon, biz 100-cü levelə qədər getdik. Hər şey gül kimi, hər şey hazırdır. 100-cü levelə qədər, 101-ə qədər daha getdik. 100, bu da görsənmir də. Bu da gördüyünüz kimi bizdə hamısı 101 göstər 333-dür. Görürsüz hər biri 333-dür. 333. Bu arada hər birinizə çox sağ olun bildirirəm, çox minnətdaram hər birinizə. Deməli 30 min bəyənimiz olduq. Artıq 30 min bəyənimiz var. Yəni bunların da hamısı əlbəttə ki sizin sayənizdədir. Sizin sayənizdə 30 min bəyənimiz oldu. Həqiqətən hər biriniz çox sağ olun, var olun. 30 min bəyəni üçün bizə 30 min bəyəni təşkil elədiyiniz üçün həqiqətən hər biriniz çox sağ olun. Deməli keçirik bura. Keçirik bura. Bu da baxırıq ən maraqlı şeylərdən başlayaq birinci uşaqlar. Ən maraqlı şeylərdən. Birinci qız karakteri quşanaq, qız karakteri quşanaq. Keçək qızdan almağa. Keçək qızdan almağa. Deməli başlayaq. Quşanaq. Deməli uşaqlar, qız geyimimiz əlinin silahını çıxardım. Sadəcə sizə göstərməyə görə Allahım, indi qız izləyicilərimiz də var, oğlan izləyicilərimiz də var. Baxsınlar. Ay, bu nə sıfatdır? Hə, söz tapamıram. Qəşəngdir, çox superdir, çox əladır. Deməli, qız karakterimiz belədir. Karakter yox, qız geyimi belədir. Əgər almaq istəsəz, bu şəkildə qız geyimidir, bu şəkildə qız geyimini əldə eləyə bilərsiniz. Deməli, oğlan karakterimizi qoyaq, keçək oğlan karakteri gözləyim, bunu qoyaq. Oğlan karakteri bunu qoyaq. Keçək bura. Bəli, bura keçdik, buradan başlayaq yenə başdan almağa. Deməli, bu aldıq, sonra keçirik. Şifa tüfəngi deyirlər, nə deyirlər, ondan quşanmaq lazımsız deyil. Deməli, bundan götürdük. Hər şey makron, nə şeydir ki, bunlar nə özəldir, başa düşmədim. Yemək nə yeməkdir? Hər şey yeməkdir. Daha adam, əsas məsələ ifadəmiz. İfadəmizi bizim hara quşandı, ifadəmizi bizim bura quşandı. Deməli, burada ifadəmiz belə bir ifadə verdi. Ay, ifadə. Qəşəngdir, çox superdir, həqiqətən çox bəyəndim. Keçək buna. Oğlan quşanaq. Oğlan geyimi də budur. Bilmirəm, bununla nə tutar, nə tutmaz. Bunda sıfatı o sıfat deyil. Sıfatları bunlar niyə belədir? Çox super etkinlik gətirir. Həqiqətən çox superdir. Paltar tərpənir. Gözləyin paltarın arxasına baxın. Yox, tərpənməmiş. Mən elə bunu tərpənir. Ha, yox, tərpənir. Gördünüz, tərpənir. Bu da belə. Deməli belə. İndi keçək hər birini almağa. Tümünü almağa bastıq. Nə çıxdı? Tapanca verdi. Yox, tapanca elə bilsə ona verəsiydi. Yoxsa yox. Yox, yəqin nədənsə çıxdı tapanca. Hər şeyə yəqin ki tamam basarıq. Hər şeyə tamam basarıq. Tamam. Əlbəttə ki pul. Bəli. Buradan da keçək. O 4 dəfə də açdıq. Seyirci küb nəsə yaman geyişdirirlər. Seyirci küb. Uşaqlar axırıncı kimsə seyirci küb alıbdı buradan son zamanlar. 333-ə qədər getdim, amma bir dənə də seyirci küb vermədi. Deməli baxın bax 333-ə qədər getmişəm. Gözə çıx girəyəm. Hə, 105 oldu. 333 eləmişəm, yəni seyirci küb tapancası vermədi. Bir də uşaqlar qeyd eləyim, nəzərinizə çatdırım hər birinizin. Xəbəriniz olsun. TikTokda canlı yayımda hədiyyələr veririk. Məsələn, hər izləyicimizə hədiyyə verir. TikTokda canlı TikTok kanalımıza abunə olub TikTokda, yəni TikTok kanalımızı böyütmək yadınızdan çıxmasın. Çoxunuz TikTokumuza abunə olmusunuz. Abunə olmuyorsunuz daha doğrusu. FF görünməz yazsız TikToka. Bizim səhifəmiz gəlib çıxacaq qarşınıza, bizim səhifəmizdir. Deməli, girirsiniz, abunə olsunuz. Girirsiniz, takip atsınız YouTube kanalımıza, 13 YouTube kanalımıza abunə olmaq yadınızdan çıxmasın. Budur, bu şəkildədir. Bilmirəm, bəyəndiniz, bəyənmədiniz. Mənim çox xoşuma gəldi, həqiqətən çox xoşuma gəldi. Videonu dayandırandan sonra əlimi quşanacağam. Bu geyimin nə özəlliyi var ki, belə? Uşaqlar, bir də hədiyyələr açmaq yadımızdan çıxdı. Keçək hədiyyələri açmağa. Klan qardiyanı maşallah, bir aylıq klan qardiyanı gəlibdi. Bir hardasa 2-3 ayın klan qardiyanı gəlibdi. Sistem nə deyir bizə? Sistem burada tüm al. Bastıq, aldıq. Hə. Deməli, hədiyyələrimizdən başlayaq açmağa. İlk öncə aşağıdan başlayaq da. Görünməz boydan bizə hədiyyə gəlib. Açaq. 2 gün bundan qabaq. Açaq, nədir? O, geyim dəsti. Çox sağ ol, var ol, həqiqətən. Özü də bu nə platformasıdır. Abunə ol. Çox gözəl, çox super, həqiqətən var ol, Allah canını sağ eləsin. Çox super hədiyyədir geyim dəstimiz. Olmayan bizdə dəstlərdən biridir. Çox super. Keçək ikinci hədiyyəmizə. İkinci əlim Zazadan gəlib, görək nə deyir. Qaqa, mənlə bir oyun et oynada. Oynayarıq qadam, problem yoxdur. Yazarsan, bir yerdə oynayarıq, problem yoxdur qadam. Nə göndəribsən? Çox sağ ol qadam, var ol hədiyyən üçün, həqiqətən çox gözəldir. Allah razı olsun. Keçək ikinci hədiyyəmiz Mira. Miradan bizə hədiyyə gəlibdir. O da. Çox sağ ol Mira, hədiyyən üçün çox sağ ol, var ol. Yəqin rusdur, onsuz da başa düşmürəm. Bəlkə də Azərbaycanlı da ola bilər. Çox sağ ol, var ol hədiyyən üçün. Görünməz boydan bir dənə də hədiyyəmiz var. Açaq. Nədir? Çox super. Görüntülər. Buradan nə gəldi? Nəsə özəl bir şeydir. Qəşəng. Çox super. Bu da nəsə hədiyyə verdi bizə. Elə bildim 300 dənə verdi, bir dənə verdi, 300 dənə verdi, oydu, 3 dəfə. Çox super olardı. Buranın qardiyanı zadı qəşəngdir, həqiqətən qardiyanları zadları var, buranın bıçağı qardiyanı. Bəli, quşanaq görək necə bir şeydir. Bu paltar da bizdə yox idi, indi oldu, həqiqətən bu geyim də çox superdir. Çox gözəl geyimdir, çox qəşəng geyimdir. Buna şeytan başı nə təcə edər uşaqlar? Yəni bunun şeytan başına baxaq ki, şeytan baş bunu nə təcə edər? Şeytan baş burada yox, şeytan baş üz maskalarında olmalıdır, səhv eləmirəmsə. Burada olmalıdır. Belə şeytanımız var, jokerimiz var. Olmaz. Şeytan baş ana. Ən çox kasa, çox axvar şeydir. İstədiklərini heç vaxt tapamırsan. Nəsə axtarsan, axtardığın şeyi heç vaxt tapamırsan. Deməli, belə bir şey. Bu yenə də çox sağ ol hədiyyən üçün, çox gözəl idi, çox bəyəndim. Əllərinə sağlıq. Keçək digər hədiyyəyə. Digər hədiyyəyə M1-dən bizə hədiyyə gəlibdi. M1 göyünə göndər. Çox sağ ol M1, var ol. Allah canını sağ eləsin. Çox gözəl hədiyyə idi. Aziya Veteran. Mənlə maç dildə olar. Görünməz giril, görünməz boy mənə ark ata bilər desən id. Sevim səni. İnşallah deyərik, ark atarlar, problem yoxdur. Biz deyərik yenə də. Çox sağ ol hədiyyən üçün, var ol, Allah canını sağ eləsin. Keçək digər hədiyyəmizə. Azıl Maqa. Azıl Maqa hədiyyə göndərir. Yazır, qaqa bunun adını Azıl Maqa qoy. Azıl Maqa nəyin adını qoyaq? Bunun adını Azıl Maqa qoyaq. Ad dəyişmə gözləyəcəm, mümkündürsə qoyaq elə indi. Bir dənə baxaq. Ad dəyişmə. Gözləyəm. Hani o? Çəkəm bura. Ücretsiz. Çək qoyaq. Azıl. Maqa. Qoydum. Qoydum. Adı oldu Azıl Maqa. Kuşana ifadələrinə baxın. Bunun heç bir ifadəsinə bax. Qoydum qədər. Kubo. Bəli uşaqlar, videomuz yəqin ki bura qədər. Gəlin bir dənə də elmas xərcləmə eləyək uşaqlar. Bilirsiniz nə? Bunun vaxtına var, bu 12 gün, heç buna qarışmırıq. Bunun da vaxtına var 7 gün. Yəni hər birini ala bilərik, bu dəqiqə də ala bilərik. Yəni bunlar hələ qarışmırıq, bunların vaxtına var. Əsas məsələyə keçək Guardiana. Guardiana keçək, yoxsa onları alaq uşaqlar. Siz olsaydınız nə qarardınız? Deyərdiniz, mən olsaydım tək atardım. Tək yoxlayaq bir dənə tək atmağı. Onayladıq, tək atdıq. Tək atışa, bəli, verdi, vermədi. Qəşəng, çox super. Bunlar axıra çıxan şeylərdir. Olsun, problem yoxdur, axıra çıxsınlar. Əsas odur, Allah bizdə olsun. Amma o biri çıxsaydı lap qəşəng olardı. Deməli, qəşəng, sumkamız yox idi, elə bizə sumka lazım idi. Super. 699 elmas uşaqlar qabağa düşdük. Yəni məncə pis deyil. Bilmirəm, sizin fikrincə yaxşıdır, pisdir. Məncə pis deyil uşaqlar. 699 elmas biz irəli düşdük. 17 dənə oda giriş mənim nəyimə lazımdır? Güya ki giriş istifadə edəcəm ki bunu mənim 17 dənə oda girişim, yox, sərfaz 174 dənə ifadə. 17 dənə oda girişi, mən bunları istifadə eləmişəm, həqiqətən. Bu boydaları mən nəyi alıb doldururam, yığıram, nəyə lazımdır? Məntiqdən fikir, 17 dənə. Axırıncı və mən bunu hava quşamışam, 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 yadımdan çıxıbdır. Nəysə, yəni keçək, burada emin nədir? Belə bir şeydir. Bunu idarə eləmək olar. Bəli, keçək digər çarxımıza. Yumruq uşaqlar, ümumiyyətcə yumruq istifadə eləyən deyiləm. Həqiqətən ümumiyyətcə yumruq istifadə eləyən deyiləm. Bilmirəm, siz sizdə deyirsiniz, al alım, nə var mı? Gəl bax. Ay, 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 ay. Sarılar çıxsa çox super olar. Tək atma, bizə tək atma, bizə tək atma. Ən axırıncı çıxsa da. Ən azından ən axırıncı çıx, qəşəng, qəşəngsən. Çünki o birilərini də götürdün. Hə, füsyon bomba kimi füsyon. Qəşəng. Bunların hamısı sarıdırsa, deməli özəldir ki, sarıdırlar da. Bu nədir? Nə özəlliyi var ki, bu motosikletin? Tamam, bir çevirmədə sumka çıxsın. Ayda bəxtimə bax, mən istədiyim şeylər çıxmır. Həmişə də 699 elmas qabağa düşürük biz. Bu nədir? Bu qəşəng sumka deyil. Ha, həmişə 699 elmas biz qabağa düşürük. Nə olardı ki, bizi rasxoda çalsaydı. Uşaqlar, deməli keçək qardiyana. Qardiyanı sizə başa salım. Bu da qardiyan bizdə məndə çoxdanan var imiş bu ikisi. Bu, bir də bu. Bu çoxdanan var imiş. Bunların ikisi də çoxdanan var imiş. Mənə bu da lazım olan bu qardiyandır. Bu mal lazımdır. Bu qardiyan mal lazım deyil. Bu qardiyan mənə ümumiyyətcə heç lazım deyil. Nəyə görə lazım deyil başa salım. Bunu gətiribdilər, bura gətiribdilər, hiper kitaba. Hiper kitaba gətiribdilər uşaqlar. Onun onsuz da axır əvvəl ala bilərəm. Yəni bunu onsuz da axır əvvəl ala bilərəm mən. Yəni bu mənim ehtiyaclığım yoxdur da, bunun ehtiyaclığım yoxdur. Yəni də nə varırıq? Basırıq. Basırıq. Bu çıxmasa əgər o birisi çıxsa saxlayırıq. Əgər çıxmasa heç nə də yolumuza davam. Haradaydı o? Buradaydı o. Deməli bastıq. Tək atışa bəli, qardiyan verdi bizə, tək atışa qardiyan çıxdı demək istəyərdim, amma çıxmadı. İkinci atışımıza 100% çıxacaqdı demək istəyərdim, yenə çıxmadı. Üçüncü atışımıza çıxdı həqiqətən də, çıxmadı həqiqətən. Yox, şalvar çıxdı. Uşaqlar, niyə? O şalvar çıxdı, o şalvar da qəşəngdir. Deməli qardiyan ayda, bəxtimə bax. İstədiyim şey çıxmır. Getdi o qardiyan mənə verdi. Bunu istəyirəm. Bax, başqa vaxt deyirsən bunlar çıxsın, bu ikisi çıxsın. Çıxmaz. Həmişə gələr bu çıxar. İndi mən bu videoda eminli bəxtim, deyirəm ən pisi çıxsın, ən yaxşısı çıxır. Neysə. O qardiyan niyə mənə lazımdır şəxsən? 38 süsyon. Çıxdı uşaqlar. Bu qardiyanımız ən qəşəng qardiyan deyərdim ki, qardiyanlardan biridir. Keçək, deməli hər şey sildik, süpürdük. Bax, almışıq. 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 Bu da hər şey almışıq. Prosto videosunu çəkməmişim sizə uşaqlar. 5-ci idarə. Almışıq, almışıq, almışıq. Vəsyo. Okey. Neysə, başım qaxma. Deməli, keçək qardiyanlara. Görün nə qədər qardiyanım var mənim. Albom. 68 dənə albom var. 73 dənə qardiyanım var. Qardiyanlar. Gəlin bunu quşuna. Quşuna. Bəli. Qardiyanlarımız. Maşallah, nə deyir, nə qədərdir. Təzə qumbara hasını almışdıq biz. Nə bilim, heç bilmirəm. 68 dənə qumbara nəyimə lazımdır? 6 dənə yumruq nəyimə lazımdır? 6 dənə yumruğum var. Elə bilər can quşanaq. Nə var? Almışıq quşanaq. Quşandıq. Sonra budan nə veribdilər? Budan ayda baxamadım. Bu da bunu verib. Yox, bunu veribdilər. Bu da nə veribdilər, heç bilmədim. Bu da tapancalardan bizə bunu veribdilər. Bunu veribdilər, belə tapanca veribdilər. Sonra keçirik bura. Bu da nə veribdilər? Bu da hansı yaxşıdır? Ay, bu yaxşıdır, bunda qalsın. Bəli, videomuz yəqin ki, bura qədər uşaqlar. Həqiqətən də hədiyyələr üçün, hər bir şey üçün çox sağ olun, var olun. Klanımıza baxaq, klanımıza baxaq. Klanımız top neçədədir uşaqlar? Klanımız top 7-dədir uşaqlar. Klanımız top 7-dədir. Bu gün çalışaraq top 4-ə, top 3-ə nəsə belə bir yerə salarıq. Bu gün dayanmadan kasıb. Bu gün kasıb çatdırarıq. Hələ ki top 10-luqda təkcə biz Azərbaycanla. Top 7-də yox, qalxacaq. Bizim klan, yəni istəyən nə vaxt istəsə onda qalxır, tez qalxır. Bəli, kimlər istəsə gəlib klanımıza qoşula bilər, klanımıza qatıla bilər. Klanımıza qatılmaq üçün ki, 2000 puan kasmalısınız. Klanda söyüş söymək olmaz, dalaşmaq olmaz. Klan yoldaşını takımdan atmaq olmaz. 2000 puan kasmamış, odalarda iştirak etmək olmaz. Bəli, klanımızın qaydaları bunlardır. Kimlər istəsə gəlib klanımıza qoşula bilər, iştirak edə bilər klanımızda. Oldu. Yəqin ki videomuz bura qədər. Sağ olun, var olun. Hər biriniz özünüzə müqayət olun. Allah'a amanında hər biriniz sevilirsiniz.